5 aydır itkin düşen Hacıqabıl rayonunun Muğan kəndindən olan vətən müharibəsi iştirakçısı Kərimli qalası Müslüm oğlunun şəhid xəbəri gəlib. Qeyd edək ki, qalası Kərimli 8 yanvar 2000-ci ildə anadan olub. Vətən müharibəsində Şuşanın azadlığı uğrunda döyüşlərdə fəal iştirak edib və Daşaltı istiqamətində şəhid olub. Torpaqlarımızın işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə yetirdiyinə, düşmənin əsas qruplaşmasının məhv edilməsi ilə qoşunların döyüş qabiliyyətinin qorunub saxlanmasında fərqləndiyinə görə Prezident İlham Əliyevin sərəncamına əsasən Cəsur döyüşçü medalı ilə təltif edilib.